Şuşada şəhid və qazi övladları üçün Xarı Bülbül yay düşərgəsi təşkil olunub. 3 gün davam edəcəyi düşərgənin zəngin proqramı var. Düşərgənin açılışında iştirak etmiş əməkdaşımız Rəhilə Rafiq qızının hazırladığı reportajı təqdim edirik. Səhər saat 6:00. Şəhid və qazi övladları ilə bir arada toplaşmağımızın bir səbəbi var. Yolumuz Qarabağa, doğma Şuşayadır. Şuşa bizləri! Qəhrəmanlarımızın əmanətləri arasında Şuşaya ilk dəfə gedənlər də var. Onların həyəcan və sevinç dolu hissləri gözlərindən də sezilir. Yolumuz Şuşayadır. İlk dəfə ora gedirəm, yəni həyəcanlıyam. Şuşa bizim doğma torpağımızdır. Oranın gözəlliklərini görmək istəyirik ki, biz də Şuşamızı dünyaya tanıda bilək. Çox həyəcanlıyam. Hələ də belə inana bilmirəm əslində getdiyimizə. Və budur. Biz yola düşürük. Təxminən 6 saatlik yolu qət etdikdən, müxtəlif rayonların ərazisindən keçdikdən sonra Şuşaya ayaq basırıq. Və bununla da Xarı Bülbül yay düşərgəsinə start verildi. Artıq 2-ci ildir ki, təşkil olunan düşərgənin məqsədi şəhid və qazi övladlarının asudə vaxtlarını səmərəli təşkil etmək, onlarda özünə inam və həmrəlik hisslərini gücləndirməkdir. Bununla yanaşı qəhrəmanlarımızın əmanətlərinə dəstək olmaq üçün qazilər də düşərgənin açılış mərasimində iştirak etdilər. Qazi yoldaşlarımızla birlikdə bizim keçirdiğimiz döyüş yolu haqqında gənclərimizə, şəhid ailələrinə və qazi ailələrinə necə döyüş yolu keçdiyimizi bunlar açlayacaq inşallah. Şəhid və qazi övladlarının xüsusi yanaşma olmalıdır ki, bütün dövlət qurumları olaraq Gənclər Fondu bu siyahıda təbii ki yer almaqdadır və onların bilik bacarığının artırılması, cəmiyyətdə sosial ictimai fəaliyyətlərə daha aktiv qoşulması, onların təsirini bu və digər formada müsbət məndə təsir edən bütün fəaliyyətlərə ilk növbədə bundan yararlanmalı olan gənclər kateqoriyası şəhid və qazi övladlardır ki, bu bizim hər birimizin qarşısında da bir mənəvi borc olaraqdır və biz də bacardığımız qədər borc nöqtəsindən gəlməkdəyik. Düşərgədə 80-ə yaxın şəhid və qazi övladı iştirak edir. Onlar qaldıqları müddətdə Şuşanın tarixi məkanlarına ekskursiya edəcək, işğal dövründə erməni vandalizminə məruz qalmış və işğaldan sonra dirçəlməkdə olan şəhər haqqında məlumat əldə edəcəklər. 3 gün davam edəcək düşərgədə gənclərimiz üçün xüsusi konsert və əyləncə proqramları nəzərdə tutulub. Qarabağımızı, Şuşamızı bizə geri qaytaran şəhidlərimizə Allahdan rəhmət, qazilərimizə can sağlığı arzulayırıq. Rəhili Rafiq qızı Famil Acalov, İTV Xəbər, Şuşa.